Nümayişi Azercell təqdim edir. Litvanın Palanga şəhərində təşkil olunmuş ənənəvi beynəlxalq turnirdə 17 yaşadakı futbolçulardan ibarət Azərbaycan yığması ilk oyunu keçirib. Latviyalı həmyaşıdları ilə qarşılaşan yığmamız 2-0 hesabı ilə qələbə qazanıb. Qolları Ülvi İbazadə və Mirkamil Haşımlı vurub. Yığmamız turnirdə ikinci oyununu avqustun 25-də Bakı vaxtı ilə saat 17:30-da Belaruslu həmyaşıdlarına qarşı keçirəcək. Thank you.